Biz bu il ərzində həqiqətən, bilmirəm, elçi mənim təsdiqləyər, yəqin ki, eyni hissləri əminəm ki, paylaşıb, bölüşüb o da, kövrəlirik. Bir kəlmənin, bir danışılan xatirənin, bir emosiyanın təsiri altında həmən kövrəlirik və illər ərzində, Azərbaycanın Qarabağ həsrəti yaşadığı illər ərzində, o qələbə sevincini, o qələbə xəbərinin bir növ ətrini, qoxusunu idmançılarımızın nailiyyətlərindən alırdıq. Evet. Onlar hər dəfə Azərbaycanın bayrağını ucaldanda, rəqibinə üst gələndə, xüsusilə əgər rəqibi düşmən tərəfin nümayəndəsi idisə, bu elə bil bizə bir 10 qat, 100 qat daha artıq təsir eləyirdi. Onlar da kövrəlirdi. Onları izləyən, onlara azarkeşlik eləyən hər birimiz də kövrəlirdik. Bu ildə həmin sevinci bizə bəxş eləyənlər oldu. Bizim paralimpiyacılarımız, hər birinə buradan səslənirik. Çox sağ olun bu qələbələr üçün. Ölkəmiz adına etdiyiniz hər qəhrəmanlıq, göstərdiyiniz hər nailiyyət bizim hər birimizin qürurudur. Və ilk qızıl medalı da bizə, bütün Azərbaycana, qalib ölkəmizə hədiyə eləyən bizim bax bu gənc, yaraşıqlı, çox bacarıqlı, çox mənən, həm də sən demə fiziki olaraq güclü şahanəmizdir. Şahanə həm o qələbə münasibəti ilə, həm Azərbaycanın bu tarixi qələbəsi münasibəti ilə təbrik etmək istəyirəm sizi, çox ailənizi, bütün Azərbaycanlıları. Mən də bütün Azərbaycan xalqını bu iki qələbə münasibəti ilə təbrik edirəm. Və mən qürur duyuram ki, Azərbaycanımı mən Toşoda təmsil edirdim, himnini səsləndirdim. Mən qürur istəyirəm ki, ilk hərbi salamı da mən verdim və bu hərbi salamı mən bütün şəhidlərimizə, qazilərimizə, şəhid ailələrinə, qazi ailələrinə həsr elədim. Çünki bunun mənə olduğunu yaxşı bilirdim. Çünki mənim əmilərim, atam özü birinci Qarabağ müharibələrində iştirak edib və ikinci Qarabağ müharibəsində də əmim oğlu iştirak eləmişdi. Qələbənin nə olduğunu mən yaxşı bilirdim. Ona görə də qalib vətənin, qalib ölkənin, qalib didmançıları olmalıydı. Sağ ol. Şahanə, bu sözlərini emosiyasız dinləmək olmur. Çünki o danışdıqca mən onun gözlərinə baxınca, onun keçirdiyi hissi bir Qarabağlı üçün, bir Azərbaycanlı üçün, bu qələbənin nə demək olduğu, bir idmançı üçün, bu qələbənin nə demək olduğu hər kəsə məncə bəllidir. Bundan öncə döyüş meydanına, yarış meydanına çıxan şahanə və qalib Azərbaycanın şahanəsi. Özünüzdə hansı dəyişikliyi hiss eləyirdiniz? Daha çox əmin idiniz bəlkə, daha güclüydünüz bəlkə, daha hazırlıqlıydınız? Mən sizə deyim ki, mən o yarışı elə hazırlaşmışdım ki, çox tam hazırlaşmışdım. Yəni sizə deyim, telefonu, hər şeyi, qonaqlığı hətta deyim ki, bir hər şeyi kənara qoymuşdum sırf yarışı hazırlaşmaq üçün. Çünki mən istəyirdim oradan qalib qazanım, çempion olaraq qayıdım. Ona görə də mən üçün ən qürur verici anlardan biriydi o an. Çünki orada himn səslənir, sən ürəyin üstünə qoyub himni dinləyirsən və bütün Azərbaycan sənə qulaq asır, bütün Tokyo ayağa qalxıb sənin himnini qulaq asır. Yəni, şükür olsun ki, özümlə də Azərbaycanın da bütün insanları da mənə dəstəkləyənə də təşəkkür edirəm ki, mənə inandılar, mənlə bu yola çıxdılar. Nəinki həmin yarışda, bundan sonra hər zaman, bütün yarışlarda bilin ki, Azərbaycanın ürəyi sizin üçün döyünür, həmin anda sizinlə bərabər həyəcan keçirir. Əslində, vətənə xidmətdə rolun böyüyü, kiçiyi olmaz, Elçin müəllim. Hərəmiz öz sahəmizdə, əgər vicdanla, dürüst, sevərək çalışırıqsa, demək ki, qismən də olsa, heç olmasa, bir az nə üçünsə vətənimiz üçün etmiş oluruq.